Almalı piroqun hazırlanması. Qeyd edim ki, istifadə etdiyim stəkan ölçüsü 200 ml-dir. Formaya yağlı kağız yerləşdirib, üzərini və kənarlarını kərə yağı ilə yağlayıram. Azacıq şəkər tozu səpirəm. Almaları təmizləyib, nazik lay-lay doğrayıram. Dörd ədəd yumurtaya, bir paket vanil, bir çimdik duz əlavə edib bir dəqiqə çalıram. Şəkər tozunu az-az əlavə edərək, yüksək sürətlə ağarıb qatılaşana dək 5-6 dəqiqə çalıram. Bir ədəd portağalı rəndənin kiçik gözündən keçirdirəm. Bir yemək qaşığı xama əlavə edirəm. Evdə yoxdursa istifadə etməyə də bilərsiniz. Bir stəkan unu ələkdən keçirirəm. Taxta qaşıqla yaxşıca qarışdırıram. Dilimlədiyim almalardan qabın alt hissəsinə düzüb, xəmirə əlavə edirəm. Qalan alma dilimlərini üzərinə yerləşdirirəm. Azacıq darçın səpirəm. Əvvəlcədən 180 dərəcədə qızdırdığım sobada üzəri qızarana dək bişirirəm. Piroq hazırdır. İstəyə görə üzərinə pudra şəkəri dələyə bilərsiniz. Videomu bəyənməyi, kanalıma abunə olub dəstək olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm.